Subhanallah. Naşidlərə qulaq asmaq nə deməkdir, qardaş? Naşidlərin içərisində vallahi musiqi var. Vallahi musiqi var naşidlərin içərisində. Musiqi sədaları altında status qoymaq nə deməkdir? Bu nə demək? Subhanallah. Bu haçandan çıxdı? Bu haçandan din oldu? Bunlar din ola bilməz, qardaş. Naşidlər, sual, naşid varmı İslamda? Var. Amma nə cür? Sizə bir məsələni deyəcəm. Bəlkə də birinci dəfə də eşidəcəksiniz. Ali ibn Abi Talib radiyallahu anhu buyurur ki, deyir, bizlərdən deyir birimiz, daha doğrusu deyir, bizlər deyir, döyüşə, Allah yoluna döyüşə çıxanda, cihada çıxanda, gənc uşaqları deyir, toparlayırdıq. Kim deyir bunu? Ali radiyallahu anh, sahabə radiyallahu anh, Peyğəmbərin sallallahu aleyhi ve sellem əmisi oğlu, kürəkəni. Raşidi xəlifələrdən idi, radiyallahu anh. İslam dinini ən gözəl başa düşənlərdən idi. Ən böyük alimlərdən idi. O bilmirdi, naşidlə Quran nədir, subhanallah. Deyir ki, biz gənclər yığırdıq, deyir, gənc oğlanlar. Yaşlarına fikir verirdik, baxırdıq. 12-13 yaşda uşaqlar götürmürdük. Qulaq asın. Bu gənclər niyə görə yığırdı? Deyir ki, qoşunun önündə onlar gedəcəkdilər, naşidlər oxuyacaqdılar, naşidlər deyəcəkdilər, qoşunu şücaətləndirmək üçün, düşmən tərəfi qorxuzmaq üçün. Baxın. Deyir ki, 12-13 yaşında uşaqları deyir, götürmürdü, deyir. Niyə görə, ya əmir əl-müminin, radiyallahu anh, niyə görə ey möminlərin əmiri, niyə görə götürmürdünüz? Siz deməyin, deyirdi ki, o uşaqların, 12-13 yaşında olan uşaqların səsləri deyir, hələ də deyir, incədir, qız səslərini oxşar deyə. Hə, qız səslərini oxşar deyə. İncəlik var deyir. İstəmirik. İstəyirik səs, kişi səsi, kişi səsi gəlsin deyir. Hə, 15-16 yaşında uşaqlar seçirdik. İndi sual, bugünkü naşidlər hansına oxşuyur? Billah aleykum. Amma insafla. Billah aleykum. Allaha and verirəm, kim ona qulaq asırsa, insafla cavab. Allah səni görür qəlbində olanı. Nə badə burada nəfsinə uyub demə ki, 12-13 yaşında olanda kim. Elə desən, bil ki, özünə zülm edirsən. Vallahi mən səndən cavab istəmirəm. Bu dərsi eşidəndə. Allaha and verirəm, hansından səndə olan hansındandır? Sən 15-16 yaşında olan seçərsən, onda 15-16 yaşında olan seçərsənsə, buna naşidlərdir yaxşı.